corruption, now more than ever, works across borders. The corruption that my mother was investigating focused on... Korrupsiya indi hər zamankindən daha çox sərhədləri aşmağa başlayıb. Anamın apardığı araşdırmalar Malta hökumətinin yüksək rütbəli məmurlarına, həmçinin Azərbaycan hökumətinin Malta siyasətinə və iqtisadiyyatına olan korrupsiyon təsirlərinə fokuslanmışdı. If countries like Azerbaijan, or rather I should speak of governments like... Əgər Azərbaycan kimi ölkələr, daha doğrusu hökumətlər davamlı olaraq digər ölkələrdəki demokratiyaları korrupsiyaya bulaşdırmağa çalışacaqlarsa, buna görə cavab verməlidirlər. I think there have to be consequences. There is still not just... Hələlik nə anamın sui-qəsdi ilə bağlı ədalət tam yerini tapıb, nə də onun araşdırdığı, ortaya çıxardığı korrupsiya halları ilə bağlı. O araşdırmaların bir çoxu Azərbaycan hökuməti, Azərbaycan prezidentinin ailəsi və SOCAR-la bağlıdır. Bu şəxslər və şirkətlər hər hansı formada istintaqa cəlb edilməlidirlər. The government of Azerbaijan does not even deny. Ancaq Azərbaycan hökuməti bu korrupsiyanın iştirakçısı olduğunu inkar belə etmir. Bu, onları heç narahat da etmir. Elə bir cəzasızlıq mühitidir ki, bunu heç özlərinə zəhmət də görmürlər. Onlar çox yaxşı bilirlər ki, nə qədər insanları susturmaq üçün pulları var, qısa müddətlik də olsa cəzasızlığa nail olacaqlar. Biz isə onların gələcəkdə ədalət qarşısında cavab vermələrini təmin etmək üçün çalışırıq. Is make sure that in the long term they do not escape justice.